إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد وجز كتابنا oxumağı davam etdirir. Fitri sünnələr mövzusunda qalmışıq. Müəllif Hafizahullah buyurur ki, Sunanul Fitra. Fitri sünnələr. Yəni, fitra sünnələri, ya fitri sünnələr nə deməkdir? Sunanul Ənbiyai vəl Mursəlin. Bu, bütün peyğəmbərlərin, nəbilərin və rasulların yoludur, hansı ki Allah Teala fitri olaraq bunu onlara vermişdir. İbn Həcər Rahiməullah deyir ki, bu xislətlərdə həm dini məsləhətlər vardır, yəni bu fitri sünnələrdə, və eyni zamanda da araşdırdıqca dünyavi xeyirlər, məsləhətlər də ortaya çıxır. Yəni, insanın görünüşünün, formasının gözəlliyidir və bədənin təmizlənməsidir və həmçinin paklıq üçün ehtiyat vardır bu fitri sünnələrdə. Və həmçinin insanlara qarışarkən onlara, yəni pis qoxu ilə hər hansı bir, yəni əziyyətin qarşısını alınması vardır. Və eyni zamanda məcusi, yahudi, xristiyan və bütpərəslərin şüarlarına müxaliflik var, Allahın əmrinə tabiçilik vardır. Və sonra buyurur, hədis gətirir, Əbu Hurayrə radiyallahu anhudan. An Əbi Hurayrə radiyallahu anhu qalə, qalə Rasulullah sallallahu aleyhi və səlləm, xammusun minəl fitrə, əl-istihdədu vəl-xitən və qassu şəribi və nətful ibti və təqlimul adfari. Əbu Hurayrə radiyallahu anhu gələn rəvayətdə, Allah Rasulü sallallahu aleyhi və səlləm, belə buyurur, yəni 5 şey fitrətdəndir, yəni fitridir. Ayıb yerlərini qırxmaq, sünnət olmaq, bığları qısaltmaq, qoltuq altı tükləri yolmaq və dırnaqları tutmaq. Yəni bu hədisdə keçən fitrət sözünü Şeyx İbn Baz Rahimullah izah edərkən deyir ki, yəni insanın yaradılışında olub itirilməsi vacib olan şeylər 5-dir. Necə ki, burada keçir 5 məsələ, istihdad, xitən, qassur şəri və nəft fil ibt və təqlimul azfar. Və sonra digər rəvayət gətirir. Və an Zəkəri ibn Əbi Zəidə, an Musab ibn Şeybə, an Talq ibn Həbib, an ibn Zübeyr, an Ayşətə qalət. İsnadı ilə gətirir, Ayşə anamızdan Peyğəmbər s.ə.v. buyurur ki, Aşrun minəl fitrə, yəni 10 şey fitrətdəndir. Qassu şəribi, bığları qısaltmaq və i'fəu lihyəti, saqqalı uzatmaq və sivak, misvaqdan istifadə etmək və istinşaqul məi, burunu su ilə yaxalamaq, yəni dəstəmiz alarkən buruna su vermək və qassul əzfari, dırnaqları tutmaq və qəslul bəracimi, oynaqları yumaq. Yəni, bəracim, burcuma sözün cəmidir. Və hiyə əqdul əsabi və məfasiluhə. Yəni, barmaqların, xüsusən üstü, yəni oynaqlardır, oynağın üstü. Hansı ki, burada üstü qat-qat olur və oranın yuyulması. Və nətfil ibit, və qoltuq altı tükləri yolmaq, və həlqul ənə, ayıb yerləri qırxmaq,
وَانْتِقَاسُ الْمَاءِ يَعْنِ الْاِسْتِنْجَى Yəni, su başından sonra təmizlənmək, yəni su ilə təmizlənmək. Zəkəriyyə deyir ki, Mus'ab belə buyurdu, وَنَسِيتُ الْعَاشِرَى Yəni, onuncunun nə olduğunu unutdum, illə ən təkuna əl-madmada. Yəqin ki, ağzı su ilə yaxalamaq olar. Və bundan sonra müəllif rahimullah buyurur ki, əl-xitən, həmçinin bura aiddir, əl-xitən sünnət olmaq. Sünnət olunmaq. Vəl-xitən vacibun fi haqqi ricali və nisə. Sünnət kişilərə vacib olan əməllərdən sayılır və həmçinin burada şeyx buyurur ki, həmçinin qadınlara da vacibdir. Ləənnəhu min şəairil İsləm. Çünki bu İslamın ayinlərindəndir. Və qad qalə nəbiyyü sallallahu aleyhi və səlləm li raculin əsləmə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm İslamı qabul etmiş bir kişiyə belə demişdir. Əlqi anka şa'ral küfri vaxtətin. Yəni küfür əlaməti olan tükləri at və sünnət et. Və huva min milləti İbrahim. Yəni sünnət etmək İbrahim peyğəmbərin şəriətindəndir. An Əbi Hüreyrə ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə qal. Əbu Hüreyrə radiyallahu anhdan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur. İxtətənə İbrahimu xalilur rəhməni bə'dəmə ətət aleyhi 80 sənə. Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Rəhmənin xalili, dostu İbrahim Aleyhisselam 80 yaşından sonra sünnet etmiştir. Ve qad qala Allahu li nabiyyi Muhammed sallallahu aleyhi ve sellem Allah Teala peygamberi Muhammed sallallahu aleyhi ve selleme belə buyurmuştur. Thumma uhayna ileyke an ittabi' millete İbrahim'e hanife. Sonra ya Resulüm sana batildan hakka dönerek müşriklerden olmayan İbrahim'in dinine tabi ol diye vahy ettik. Ve yustahabbu en yekuna el-khitanu fi'l-yevmis sabi'i lil-mevlud. Uşağı 7. gününde sünnet etmek müstehaptır. Yani daha yaxşıdır. Beğenilen əməldir. Li hadisi Cabir. Bu da Cabir radiyallahu anh'dan rivayet olunan hadise göre enne Rasulullah sallallahu aleyhi ve sellem aqqa anil Hasani ve'l-Hüseyni ve khatanahuma li seb'ati ayyam. Yəni, Cabir radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 7-ci gün Həsən və Hüseynin əqiqini, yəni qurbanını kəsib, sünnət etdi. Və an İbn Abbasin qalə, səb'atun minə sünnəti fissabiyyi yəvməs-səbi'i yusəmmə və yuxtən. İbn Abbas radiyallahu anh deyir ki, 7 günlük uşaq üçün 7 sünnə var. Uşağa ad verilir, sünnət olunur. Al-hadis və al-hadisani və in kana fi kulli minhuma da'fun, lakin ahadul hadisayn yuqawwi al-akhar iz makhrajuhuma mukhtalifun və laysa fihima muttaham. Hər iki hədisin zəif nöqtələri olmasına baxmayaraq, onlar bir-birlərini gücləndirir. Belə ki, hər iki hədisin kökü müxtəlifdir və sənədində yalancılıqda ittiham olunan rəvayətçi yoxdur. Və sonra müəllif hafizəullah buyurur ki, İ'fəul lihyə, saqqalı uzatmaq. İ'fəul lihyəti vacibun və halquha haramun. Saqqal saxlamaq şəriətdə buyurulan əməllərdəndir, vacibdir və onu qırxmaq isə haramdır.
لِأَنَّهُ تَغْيِيرٌ لِخَلْقِ اللّٰهِ Çünki onun qırxılması Allahın yaratdığı surəti dəyişməkdir. وَهُوَ مِنْ عَمَلِ الشَّيْطَانِ الْقَائِلِ Bu əməl şeytanın Quranda vəsf olunan hilələrindəndir. Allah Teala belə buyurur. وَلَا أَمُرَنَّهُمْ فَلَيُغَيِّرُنَّ خَلْقَ اللّٰهِ Allahın yaratdıqlarını dəyişdirməyi əmr edəcəyəm. Yəni, bunu iblis deyir. وَفِي حَلْقِهَا تَشَبُّهُمْ بِالنِّسَى Və həmçinin saqqalın qırxılmasında qadınlara oxşamaq vardır. وَقَدَ لَعَنَ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ الْمُتَشَبِّه۪ينَ مِنَ الرِّجَالِ بِالنِّسَى Və Peyğəmbər sallallahu aleyhi və səlləm kişilərdən qadınlara oxşayanları lənətləmişdir. وَقَدْ أَمَرَ النَّبِيُّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ بِإِعْفَائِهَا وَالْأَمْرُ لِلْوُجُوبِ كَمَا هُوَ مَعْلُومٌ Və Peyğəmbər sallallahu aleyhi və səlləm saqqalı uzatmağı, uzadılmasını əmr etmişdir. Və bildiyiniz kimi də əmir vacibliyi üçündür. Əmir vacibliyi bildirir. Yəni, bu usul qaydalarındandır. Əmir vacibliyi bildirir, nə qədər ki, onu müstəhəbliyə salan başqa bir şey gəlmədikcə. Və həmçinin digər hədisdə Əbu Hüreyrə radiyallahu anhudan gəlir. Qala Rasulullah sallallahu aleyhi və səlləm, Cüzzü şəvaribə varxul lihə xaliful məcus. Atəşpərəslərə müxalif olaraq bığlarınızı kəsin, saqqalınızı uzadın. Və an İbn Umar radiyallahu anhümə, anin nəbi sallallahu aleyhi və səlləmə qal, xaliful müşrikin, vaffirul lihə vəhfuş şəvarib və əhfuş şəvarib. İbn Umar radiyallahu anhümdən gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur, müşriklərə müxalif olaraq saqqallarınızı uzadıb, bığlarınızı qısaldın. Və sonra müəllif buyurur ki, əs-sivak, misvaqdan istifadə etmək. Əs-sivak müstəhəbbun fi kulli halin və yetəəkkədu istihbəbu. Misvaqın hər an istifadəsi müstəhəbdir, bəyənilən bir haldır, amma bəzi hallarda daha müstəhəb, daha gərəkli olur. Birinci, indəl vudu, dəstəmazdan öncə, dəstəmaz zamanı. An Əbi Hüreyrə radiyallahu anhu qala Rasulullah sallallahu aleyhi ve sellem Ləulə ənə şüqqə alə ümməti ləəmərtum bisivaki ma'al vudu. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem belə dediyini rəvayət etmişdir. Əgər ümmətimə çətinlik olmasaydı, onlara hər dəstəmazla bərabər misvaqdan istifadə etməyi əmr edərdim. İkincisi isə ində salə, namazdan öncə. An Əbi Hüreyrə radiyallahu anhu anin nəbi sallallahu aleyhi ve selləmə qal, Ləulə ən əşüqqə alə ümməti ləəmərtuhum bissivaki ində kulli salə. Əbu Hüreyrə radiyallahu anhudan gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi ve selləm belə buyurmuşdur. Əgər ümmətimə çətinlik olmasaydı, onlara hər namazdan öncə misvaqdan istifadə etməyi əmr edərdim. Üçüncü isə indəl qiraətil Qur'an. Quran oxumazdan əvvəl. An Əli radiyallahu anhu qal, Amarana bis-sivaki və qalə, İnnəl əbdə idə qamə yusalli ətəhu mələkun, fəqamə xalfəhu yəstəmi'ul Qur'anə və yədunu, fələ yəzəlu yəstəmi'u və yədunu, həttə yədəfəhu alə fihi, fələ yəqrəhu əyətən illə kənət fi cəvfil mələk. Əli radiyallahu anhu belə demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm misvaqdan istifadə etməyi bizə əmr edib dedi. Bəndə qalxıb namaz qılanda bir mələk gəlib onun arxasında dayanar, ona yaxınlaşıb oxuduğu Qur'anı dinləyər. O qulaq asa-asa o qədər yaxınlaşar ki, hətta onunla ağız-ağıza gələr, oxuduğu hər bir ayə mələyin bətninə gedər. Dördüncü isə ində duxulil beyt, evə girərkən, evə daxil olarkən.
عن المقدام ابن شريح عن أبيه قال سألت عائشة قلت بأي شيء كان يبدأ النبي صلى الله عليه وسلم إذا دخل بيته؟ قالت بالسواك. Miqdad İbn-i Şüreyh atasından rəvayət edir. Mən Ayşədən radiyallahu anhudan soruşdum ki, Peyğəmbər sallallahu aleyhi və səlləm evinə daxil olanda ilk işi nə olardı? Ayşə radiyallahu anhə misvaqdan istifadə edərdi, dedi. 5-ci isə indəl qiyəminəl-leyl. Gecə oyanarkən. Gecə namazına qalxarkən. An Hüdeyfə radiyallahu anhu qala kana Rasulullah sallallahu aleyhi ve sellem izə qama liyetəhəccədə yaşusu fəhu bis-sivak. Hüzeyfə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem təhəccüd namazını qılmaq üçün qalxanda ağzını misvakla təmizləyərdi. Və sonra buyurur müəllif hafizahullah kərahətu nətfişşibi əv şeybi ağ saçları yolmağın məkruhluğu. An Amr ibn Şuaybin an əbihi an cəddihi qala qala Rasulullah sallallahu aleyhi və səlləm la tentifuşşeybə mə min muslimin yeşibu şeybətən fil İslami illə kənət ləhu nuran yəvməl qiyamə. Amr ibn Şüeyb atasından, o da babasından Peyğəmbərin sallallahu aleyhi ve sellemin belə dediyini rəvayət edir. Dən düşən saçlarınızı, ağaran saçları yolmayın. Müsəlmanın İslamda ağaran saçları qiyamət günü onun üçün nur olacaqdır. Təğyirü şeybi bil hinnəi vəl kətəm və nəhvihimə və təhrimis səvad. Sonra müəllif hafizəullah buyurur ki, ağ saçları qara rəngə boyamağın haram, xınna və kətəm, eləcə də bu kimi boyaqlarla rəngləməsinin isə icazəli olması. Kətəm nədir? Yəməndə yetişən bitki adıdır. Bu bitkidən boya kimi istifadə edirlər. Onun boyalıq rəngi qaraya çalan tünd qırmızı olur. An Abi Zer radiyallahu anhu qal qal Rasulullah sallallahu aleyhi ve sellem inna ahsana ma gayyartum bihi şeybe el hinna'u vel ketemu. Abu Zer radiyallahu anhu peygamberin sallallahu aleyhi ve sellemin belə dediğini rivayet edir. Saçınıza düşen dənləri gizletmək üçün ən yaxşı üsul xına və ya kətəmlə boyanmasıdır. Yəni, o dəyişdirməyin ən gözəl üslubu xına və kətəmdir. Kətəm də artıq qeyd olundu ki, o da boyadır, sadəcə biraz qara rəngə çalır. Və an Əbi Hüreyrə radiyallahu anhu qala qala Rasulullah sallallahu aleyhi və səlləm İnnəli yəhudə və nəsara la yusbiğuna fəxalifuhum. Əbu Hüreyrə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini rivayet edir. Əhli kitab dən düşmüş saçlarını boyamırlar. Siz onlardan fərqli olaraq saçlarınızı boyayın. Və an Cəbir radiyallahu anhu qala utiyə bi Əbi Quhafətə yəvmə fəthi Məkkətə və rəsuhu və lihiyyətuhu kəthu qaməti bəyada. فقال رسول الله صلى الله عليه وسلم غيروا هذا بشيء واجتنبوا السواد. Cabir radiyallahu anhu deyir ki, Məkkənin fəthi günü Abu Quhafəni gətirdilər. Onun saç saqqalı düm ağ idi. Bunu görən Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, onun dən düşmüş saçlarını qara rəngdən başqa istənilən boyaq ilə rəngləyin. وعن ابن عباس رضي الله عنهما قال قال رسول الله صلى الله عليه وسلم يكون قوم يخضبون في آخر الزمان بالسواد كحواصل الحمام لا يريحون رائحة الجنة. ابن عباس رضي الله عنه پیغمبر صلى الله عليه وسلم بلا دديني روايته دير.
Bir dəstə insan axır zamanda saçlarını göyərçinin sinəsi kimi qara rəngə boyayacaqlar. Onlar cənnətin iyini duyan deyillər. Sonra müəllif Hafizahullah buyurur ki, Ədəbul xələ, ayaq yoluna getməyin ədəb qaydaları. Birinci, yüstəhəbbü limən aradə duxuləl xalai ən yəqulə Bismillah, Allahümmə inni əudu bikə minəl xubthi vəl xəbəith və zəlikə li hədis Ali radiyallahu anhu ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə qal Sitru mə beynəl cinni və avrati bəni Ədəm idə dəxələ əhəduhumul xalə ən yəqulə Bismillah. Ayaq yoluna daxil olmaq istədikdə bu duanı demək müstəhəbdir. Bismillah, Allahümmə inni əudu bikə minəl xubthi vəl xəbəil. Allahın adı ilə, Allahım dişi və erkək cinlərin şərrindən sənə sığınıram. Və burada xubs sözü damma ilə də və sükunla da oxunur. Sükunla oxunduğu zaman şər mənasını verir. Minəl xubthi şərlərdən sənə sığınıram. Yəni şər nəfslərdən. Xubuth olanda, damma ilə olanda isə erkək şeytanlardan. Amma xəbəkd isə ya şər nəfslərdən və yaxud da dişi şeytanlardan, cinlərdən sənə sığınıram mənasını verir. Bunun dəlili Əli radiyallahu anh rəvayət etdiyi hədisdir. Peyğəmbər sallallahu aleyhi və səlləm belə demişdir. Adəm övladı ayıb yerlərini cinlərdən qorumaq üçün ayaq yoluna girdikdə Bismillah, Allahın adı ilə deməlidir, deməsidir. Vəli hədif Ənəs radiyallahu anhu qal وكان رسول الله صلى الله عليه وسلم إذا دخل الخلاء قال اللهم إني أعوذ بك من الخبث خبث والخبائث. Digər dəlil isə Ənəs radiyallahu anh hədisidir. Peyğəmbər sallallahu aleyhi ve sellem ayaq yoluna daxil olduqda belə deyərdi. Allahümme inni a'udhu bike minel khubthi vel khabaith. İkinci isə وَيُسْتَحَبُّ إِذَا خَرَجَ أَنْ يَقُولَ غُفْرَانَكَ لِحَدِيثِ عَائِشَةَ رَضِيَ اللَّهُ عَنْهَا قَالَتْ كَانَ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ إِذَا خَرَجَ مِنَ الْخَلَاءِ قَالَ غُفْرَانَكَ. Ayaq yoluna çıxdıqda isə غُفْرَانَكَ Allahım məni bağışla demək müstəhəbdir. Bəyənilən əməldir. Buna dəlil Aişə rəziyallahu anhədən rivayet olunan hədisdir. Hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ayaq yoluna çıxdıqda غُفْرَانَكَ Allahım məni bağışla deyərdi. Üçüncü isə və yüstəhəbbü ən yuqaddimə ricləhul yusra fil duxuli vəl yumnə fil xuruc. Ayaq yoluna daxil olduqda, sol çıxdıqda isə sağ ayaqla başlamaq müstəhəbdir. Və zəlikə li kəvni təyəmuni fīmə huvə şərif və təyəsuri fīmə huvə qayru şərif və qad varədə mə yədullu aleyhi fil cümlə. Bunun dəlili isə gözəl işlərə sağ, xoşa gəlməz işlərə isə sol ayaqla, sağla, solla başlamaq haqqında olan ümumi qaydalardır. Buna dəlat edən ümumi mənalı dəlillər mövcuddur. Dördüncü, və idə kənə fil fədai ustuhibbə ləhu əl-ibəd həttə lə yura. Əgər ayaq yoluna açıq sahədə gedilirsə, İnsanların onu görməməsi üçün uzağa gedilməsi müstəhəbdir. An Cabirin radiyallahu anhu qal, xaracna mə'ə Rasulillahi sallallahu aleyhi və səlləmə fi səfər və kənə Rasulullahi sallallahu aleyhi və səlləm lə yətil burazə həttə yetəğəyyəbə fələ yura. Cabir radiyallahu anh deyir ki, biz Peyğəmbərlə sallallahu aleyhi və səlləmlə səfərə çıxmışdıq. O, ayaq yoluna gedəndə gözdən itənə qədər uzaqlaşardı.
Beşinci isə üstəhəbbu ən lə yərfə'a thəvbəhu həttə yədnüvə minəl ard. Yerə oturana qədər paltarını qaldırmamaq müstəhəbdir. Bunun dəlili isə An İbn Umar radiyallahu anhümə ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə kənə ilə aradəl həcətə lə yərfə'u thəvbəhu həttə yədnüvə minəl ard. İbn Umar radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ayaq yolunda yerə oturana qədər paltarını qaldırmazdı. Və 6-cı isə vələ yəcüzü istiqbəlu qiblə və istidbəruha fissahra vələ fil bunyan. İstər açıq sahədə, istərsə də qapalı ayaq yolunda arxasını və ya önünü qibləyə tərəf tutmaq olmaz. An Abi Ayyub Al-Ansari radiyallahu anhu an Nabi sallallahu alayhi ve sellem qal: "İza ataytumul ghaita fala tastaqbilul qiblata ve la tastadbiruha, velakin sharriqu aw gharribu." Abu Ayyub deyir ki, Al-Ansari radiyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem belə dediyini rivayet edir: "Ayaq yoluna getdikdə önünüzü və ya arxanızı qibləyə tərəf tutmayın, çevirməyin. Ya şərqə, ya da qərbə tərəf tutun." Qalə Əbu Əyyub, fəqadimnə şəm, fəvəcədnə mərahidə qad buniyyət nəhvəl kə'bə, fənənxərifu ənhə və nəstəğfirullahə tə'alə. Əbu Əyyub deyir ki, biz Şama getmişdik, orada ayaq yolları Kəbəyə tərəf dikildiyindən bacardığımız qədər başqa istiqamətə dönər, sonra Allahdan bağışlanma diləyərdik. 7-ci isə və yahrumu ət-təxəlli fi tariqin nəsi və fi zillihim. İnsanlar keçən yolda və ya kölgələnən yerdə su başına çıxmaq haramdır. An Abi Hurayra anna an-nabiy sallallahu alayhi wa sallam qal ittaqul la'inayn qalu wa man la'anan ya rasulullah qal alladhi yatakhalla fi tariqin nas aw fi dhillihim. Abu Hurayra radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rəvayət edir: "Lənət olunan iki adamdan özünüzü qoruyun." Orada olanlar dedilər: "Lənət olunan o iki nəfər kimlərdir?" Rasulullah sallallahu aleyhi ve sellem dedi: "İnsanlar keçən yolda və ya kölgələnən yerdə su başına çıxan kimsə." 8-ci və yukrahu ən yəbulə fi müstəhəmmihi. Çimdiyi yerə yüngül su başına getmək məkruh sayılır, bəyənilmir. An Humeyd Əl-Himyəri qalə ləqitu rəculən sahibən nəbiyyə sallallahu aleyhi və səlləmə kəmə sahibəhu Əbu Hüreyra qal nəhə Rasulullah sallallahu aleyhi və səlləm ən yəmtəşitə əhədünə kullə yəvmin əv yəbulə fi müqtəsəlihi. Humeyd Əl-Himyəri deyir ki, Əbu Hüreyra kimi Peyğəmbərin sallallahu aleyhi və səlləmin sahabəsi olmuş bir nəfərlə qarşılaşdım. O mənə dedi, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə hər gün daranmağı və çimdiyimiz yerə yüngül su başına çıxmağı qadağan etmişdir. 9-cu isə və yəhrumul bəulu fil mə'ir rakidi. Durğun suya yüngül su başı etmək haramdır. An Cabirin an-nəbi sallallahu aleyhi və səlləmə ennehu nəhə an yubələ fil mə'ir rakid. Cabir radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm durğun suya yüngül su başı etməyi qadağan etmişdir. 10-cu və yəcuzu bəulu qaimən vəl-qu'udu əfzal. Ayaq üstə yüngül su başına çıxmaq olar, lakin oturmaq daha yaxşıdır. An Hüzeyfədə radiyallahu anhu ənnə nəbiyyə sallallahu aleyhi və səlləm intəhə ilə subatati qovmin fəbələ
قائما فتنحيت فقال أدن فدنوت حتى قمت عند عقبيه فتوضأ ومسح على خفيه. وإنما قلنا القود أفضل لأنه الغالب من فعله صلى الله عليه وسلم، حتى قالت عائشة رضي الله عنها: من حدثكم أن رسول الله صلى الله عليه وسلم بال قائما فلا تصدقوا ما كان يبول إلا جالسا. Hüzeyfə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir qəbilənin zibilxanasına gəlib orada ayaq üstə yüngül su başına çıxdı. Mən oradan uzaqlaşmaq istədikdə o mənim yaxına gəlməyimi tələb etdi. Mən yaxınlaşıb onun yanında dayandım. O dəstəmaz alıb xoflarının üstündən məs etdi. Yüngül su başı edərkən oturmağın daha yaxşı olmasını deməyimizə səbəb Peyğəmbər sallallahu aleyhi və səlləm çox vaxt belə etməsidir. Hətta Aişə radiyallahu anhə deyərdi ki, kim sizə Peyğəmbərin sallallahu aleyhi və səlləmin ayaq üstə yüngül su başı etdiyini desə, ona inanmayın. Çünki o ancaq oturaraq yüngül su başına çıxardı. Və qavlu hədə lə yənfi məcə an Hüzeyfə, liənnəhə əxbarət əmmərat və əxbara Hüzeyfətü əmmərə və ma'lumun ənəl müsbitə müqaddəmun ələl-nəfi liənnə ma'ahu ziyadətü ilmin. Yəni Aişə radiyallahu anhənin bu sözü Hüzeyfənin radiyallahu anhun dediyini inkar etmir, yəni aradan qaldırmır. Çünki Ayşə öz radiyallahu anha öz gördüyünü, Hüzeyfə də öz gördüyünü demişdir. Bildiyimiz kimi şəriət qaydalarını əsasən isbat edən, inkar edəndən daha öncüldür, öndədir. Ona görə ki, isbat edən digərinin bilmədiyi əlavə elmə sahibdir. 11-ci və yəcibul istinzəh minəl bəvli. Sidikdən qorunmaq vacibdir. Və an İbn Abbas radiyallahu anhuma ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə marra bi qabreyni fəqalə innəhumə ləyüəzzəbən və mə yüəzzəbəni fi kəbir əmmə əhəduhumə fəkənə la yəstənzihu min bəvlihi və əmməl əxəru fəkənə yemşi beynən nəsi bin nəmimə. İbn Abbas radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm iki qəbrin yanından keçərkən belə dedi: hal-hazırda onlar əzab çəkirlər. Onlar elə də böyük günaha görə əzab çəkmirlər. Onlardan biri sidiyindən qorunmaz, digəri isə insanlar arasında söz gəzdirərdi. Və burada kəbir sözü və əzamlər gətirir ki, yəni çəkinilməsi böyük olmayan bir şeyə görə əzab çəkirlər. Və mə yuəzzəbəni fi kəbir, yəni onu, ondan çəkinmək ağır bir əməl deyildi. 12-ci isə vələ yumsiku zəkərəhu bi yəmini və hu yəbul vələ yəstənci bihə. Su başına gedərkən sağ əli ilə cinsiyyət orqanını tutmamalı və ya onunla təmizlənməməlidir. An Əbi Qatədə radiyallahu anhu qal, qala Rasulullah sallallahu aleyhi və səlləm, İzə bələ əhədukum fələ yəməssə zəkərəhu bi yəmini vələ yəstənci bi yəmini. Su başına gedərkən sağ əli ilə cinsiyyət orqanını tutmamalı və ya onunla təmizlənməməlidir. Bu hədisi Əbu Qatədə radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyir, rivayət edir: yüngül su başı edərkən sağ əlinizlə cinsiyyət orqanına toxunmayın və sağ əlinizlə təmizlənməyin. 13-cü və yəcuzul istincau bilməyi əv bil əhcər və mə fi mənəhə vəlmə'u əfdal. Su başından sonra su, daş və ya bunları əvəz edən bir şeylə təmizlənmək olar, lakin su ilə təmizlənmək daha yaxşıdır. Ənə Nəsi radiyallahu anhu qal, kəni Rasulullah sallallahu aleyhi və səlləm yədxulul xələə fə əhmilu ənə və qulamun nəhvi idəvətən min məin və ənəzə fə yəstənci bil mə. Ənəs radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ayaq yolunu gedərkən mən və mənim kimi bir uşaq onun üçün su ilə nizə aparardıq. O su ilə təmizlənərdi. Yəni, nizənin daşınması çox vaxt yeri yumuşatmaq üçün istifadə olunur və bəzən də sutra kimi istifadə olunurdu.
وعن عائشة رضي الله عنها أن رسول الله صلى الله عليه وسلم قال إذا ذهب أحدكم إلى الغائط فليذهب معه بثلاثة أحجار فليستطب بها فإنها تجزئ عنه. Aişə radiyallahu anha Peyğəmbərin sallallahu aleyhi ve sellem belə dediyini rəvayət edir. Biriniz ayaq yoluna gedərkən özü ilə 3 ədəd daş götürsün və onlarla təmizlənsin. Bu təmizlənmə üçün kifayət edər. 14-cü Vələ yəcuzul ixtisaru aləl əqqal min thələsəti əhcar. Su başından sonra təmizlənmək üçün daşların sayı 3-dən az olmamalıdır. عن سلمان الفارسي رضي الله عنه أنه قيل له قد علمكم نبيكم صلى الله عليه وسلم كل شيء حتى الخراءة. سلمان الفارسي رضي الله عنه deyir ki, mənə belə bir söz dedilər. Məgər Peyğəmbəriniz sallallahu aleyhi ve sellem size her şeyi öyrədib, hətta ayaq yoluna necə getməyi də. فقال أجل لقد نهانا أن نستقبل القبلة لغائط أو بول أو أن نستنجي باليمين أو أن نستنجي بأقل من ثلاثة أحجار أو أن نستنجي برجيع أو بعظم. Salman Farisi belə cavab verdiğini deyir. Əlbəttə o bizə böyük və yüngül su başında olarkən üzümüzü və ya arxamızı qibləyə tutmağı yaxud nəcisdən sağ əl ilə 3-dən az daş ilə, peyin və ya sümük ilə təmizlənməyi qadağan etmişdir. 15-ci Vələ yəcuzun isticmaru bil azmi var rauti. Sümük və peyin ilə təmizlənmək olmaz. Bu barədə hədis gəlir. An Cəbrin radiyallahu anhu qal, nəhə ən-nəbi sallallahu aleyhi və səlləm ən yütəməssəhə bi azmin av bi ba'rin. Cabir radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem peyin və ya sümüklə təmizlənməyi qadağan etmişdir. Və bundan sonra müəllif hafizəllah buyurur, Bəbul əniyə, qablar fəsli. Və yəcuzu isti'məl əvani kulliha illə əniyətə zəhəbi və fiddə fə innəhu yəhrumun əklu və şürbu fihimə xassa dünə səiril isti'məl. Qızıl və gümüş qablar istisna olmaqla yerdə qalan hər cür qabdan istifadə etmək olar. Qızıl və gümüş qabların ümumi istifadəsindən fərqli olaraq bu qablarda yemək içmək xüsusi şəkildə haram edilmişdir. Hüzeyfə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. An Hüzeyfə radiyallahu anhu ənə nəbiyyə sallallahu aleyhi və səlləmə qal, Lə تشرب في آنية الذهب والفضة ولا تلبس الحرير والديباجة فإنها لهم في الدنيا ولكم في الآخرة. Qızıl və gümüş qablarda su içməyin, ipək və dibac geyinməyin, atlas geyinməyin, bu şeylər dünyada onlar kafirlər üçün, ahirətdə isə sizin üçündür. وعن أم سلمة رضي الله عنها أن رسول الله صلى الله عليه وسلم قال الذي يشرب في إناء الفضة إنما يجرجر في بطنه نار جهنم رواه البخاري ومسلم. أم سلمة رضي الله عنها Peygamber صلى الله عليه وسلم belə dediğini rivayet edir. Gümüş kapta su içen sanki karnında cehennem odunu alavlandırır. Bunu Buhari ve Müslim rivayet etmiştir. Vali Müslimin innellezî ya'kulu au yeşrabu fi âniyetil fiddati ve'z-zehab. Müslim'in diğer rivayetinde değilir. Gümüş ve kızıl kapta yiyen ve ya içen karnında cehennem odunu alovlandırır. Kâle Müslim ve leyse fi hadîsi ahad minhum zikrul ekl ve'z-zehab illâ fi hadîs İbn Mushir. Sonra İmam Müslim der ki İbn Mishar'dan Mushir'dən başqa heç kəsin rəvayətini qızıl və ya yemək sözləri qeyd olunmur. Qal el-Albaniyyu fəhədi ziyadə şəzə min cihəti rivayə və inkənə sahihə fil mə'nə min xeythu dirayə ləənə el-əklə və zəhəb əğzam və axtar minə şürbi və fiddəti kəmə huvə zahir. Şeyx Albani rahimehullah deyir ki, bu əlavələr məna baxımından səhih olsalar da rəvayət baxımından şəz sayılırlar. Məna baxımından ona görə səhih sayılır ki, çünki açıq-aşkar görsənir ki, qızıl və yemək gümüş və içməkdən daha əzəmətli və daha təhlükəlidir.
Və bundan sonra müəllif rahimeullah yeni bir fəsil açır namaz üçün təmizlənmək. Bununla kifayətlənir. Hələlik Allah təala eşidib yaxşısına tabe olanlardan etsin. Və sallallahu alə nəbiyinə Muhammed və alə alihi və sahbihi və səlləm.